Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. İyun 14-nə olan hava proqnozu açıqlanıb Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən doğrulur. Aza verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Havanın temperaturu gecə 21-26, gündüz 31-36 isti bölgələrdə hava əsasən yağmursuz keçəcək. Lakin gündüz bəzi yerlərdə qısa müddətli yağış yağacağı, şimşək çaxacağı ehtimalı var, gecə və səhər arabir duman müşahidə ediləcək. Şərq küləyi gündüz bəzi yerlərdə arabir güclənəcək. Havanın temperaturunun gecə 22-26, gündüz 33-38, dağlarda gecə 11-16, gündüz 20-25 isti olacağı proqnozlaşdırılır.